Müğənni Xatirə İslam ötən gül Yaşıl Teatrın səhnəsində konsert proqramı ilə çıxış edib. Oxu az xəbər verir ki, səhnədə iki geyim dəyişən sənətçi canlı ifaları ilə qonaqlarını sevindirib. Bəzi izləyicilər Xatirəni məhərrəmlikdə konsert verdiyinə görə qınasa da, o söyləyib ki, Aşura günü 20 sentyabra təsadüf edir. Mən ağıllı qadınam, bilirəm nə etmək lazımdır. Aşura günü sentyabr ayın 20-sinə düşür. Mənim konsertim isə ayın 20-sindən əvvəldir. Biz hər şeyi düşünüb götür-qoy etmişik deyə ifaçı bildirib. O konsert zamanı səhnəyə Aprel şəhidi Müşfiq Oruzovun ailəsini çıxarıb və bildirib ki, konsertdən yığılan pulla şəhidin adını daşıyan bulaq tikdirəcək. Gecədə müğənnini sənət yoldaşları da tək qoymayıb. ARB TV-nin səhər-səhər verilişində qadınların içki içməsinə olan münasibət müzakirə olunub. Oxu az xəbər verir ki, məsələyə münasibət bildirən Əli Mirəliyev maraqlı açıqlama verib. O həyat yoldaşının içki içdiyini bildirib. Mənim yoldaşım da evdə hər gün içir, qabları da yumur, mən yuyuram, deyə Mirəliyev söyləyib. Verilişdə qonaq olan müğənni Ramal İsrafirov isə onun evdə olan hadisələri efirdə deməsini qınayıb.